Salam. Məlumat və analitik xidmət sizinlə əlaqə saxlayır Guru Markets. Şirkət haqqında ümumi məlumatla başlayaq. Aşağıda hər bir göstəriciyə daha ətraflı baxaq. Lazım gələrsə dayanacaq yerləşdirə bilərsiniz. Tədqiq olunan təşkilatın hər bir parametrinə daha ətraflı baxa bilərsiniz. İndi şirkətin əsas göstəricilərinə baxacağıq. Bank of America Corp. Ticker BAC. Bu baxış 10 aprel 2025-ci il tarixinə olan məlumatlardan istifadə etməklə edilib. Təsnifata görə Guru Markets Korporasiya Bank of America alt kateqoriyaya aiddir. Bank Holding qiymətləndirmədə 93 şirkət iştirak edir ki, bu da çox təmsil edicidir. Videonun sonunda yekun həlləri görəcəyik. Tədqiq olunan şirkət üçün nəticə 10 baldan 1 bal. Alt kateqoriya üzrə orta nəticə 0,1 baldır. Geniş baxsanız, bütövlükdə ABŞ fond bazarında. Qeyd etmək olar ki, ABŞ fond bazarı üzrə ümumi nəticə orta hesabla 1,9 bənd təşkil edir. Üçün bir xalla qarşı-qarşıya gəldi Bank of America Corp. Şirkətin səhm qiymətinin hərəkətinin müqayisəsi Bank of America və alt kateqoriyalı paylaşımlar. 12 ay ərzində şirkətin səhmlərinin olduğunu görürük. Bank of America mənfi 0,9% dəyişmə göstərdi. Alt kateqoriyadakı qiymət dəyişikliklərinə qarşı %12,6. Bu açıq-aydın heç nəyi göstərmir, lakin bu faktı yadda saxlamaq lazımdır. Şirkətin bazar kapitallaşması Bank of America Corp 282,6 milyard dollardır. 2,674 milyard dollarlıq alt kateqoriya kapitallaşması ilə. Bank of America Corp 10,57% paya malikdir və alt kateqoriyada yer alan iri şirkətlərdən biridir. Şirkətin balans kapitallaşması 271,79 milyard dollar həcmində qiymətləndirilir. 2,144 milyard dollarlıq alt kateqoriyanın balans kapitallaşması ilə. Bank of America Corp payı 12,679% təşkil edir. Bazar və balans dəyərinin paylarını müqayisə edərək aşağıdakıları görə bilərik. İşğal olunmuş pay Bank of America alt kateqoriyada bazar kapitallaşması qiymətləndirildikdə 10,57% təşkil edir. Balans dəyəri 12,679% təşkil edir. Bu, bazar dəyərinin payından 20% çoxdur. Alt kateqoriyada təşkilatın bazar və balans dəyərindəki payının qiymətləndirilməsi yaxşı, 1 bal. Təhlil edilən təşkilatın maliyyə öhdəlikləri 614,418 milyard dollar təşkil edir. Borcun balans dəyərinə nisbəti kapitalın 226,1%-ni təşkil edir. Şirkətin borcları üzrə nəticə çox pis, mənfi 2 bal. Şirkətin bazar dəyərinin mənfəətə nisbəti 11,1-dir. 10,2 alt kateqoriya üzrə orta göstərici alt kateqoriya üzrə orta göstəricidən 8% yüksəkdir. Alt kateqoriyadakı şirkətlərlə müqayisədə fond bazarının dəyərinin onun mənfəətinə qiymətləndirilməsi dözümlü 0 bal. Son 12 ayda mənfəət 25,511 milyon dollar təşkil edib. Gələcək 12 ay üçün gələcək mənfəətin 31,95 milyon dollar olacağı gözlənilir. Bu, indikindən 21,9% çoxdur. Gözlənilən gələcək mənfəət göstəricilərinin alt kateqoriya ilə müqayisədə qiymətləndirilməsi yaxşı, 0,5 bal. Şirkətin qiymət-satış nisbəti 1,4-üdür. Alt kateqoriya üzrə orta göstərici 1,3-üdür və alt kateqoriya üzrə orta göstəricidən 8% yüksəkdir. Alt kateqoriyadakı göstəricilərlə müqayisədə bazar dəyərinin göstəricilərinin onun gəlirinə qiymətləndirilməsi dözümlü 0 bal. Son 12 ayda gəlir 198,990 milyon dollar olub.
Növbəti 12 ay üçün proqnozlaşdırılan gəlirin ilkin olaraq $242,550 milyon olacağı gözlənilir. Bu, indikindən 22% çoxdur. Proqnozlaşdırılan gələcək satış həcmlərinin alt kateqoriyadakı göstəricilərlə müqayisədə qiymətləndirilməsi yaxşı 0,5 bal. Satış marjası 12,8%, alt kateqoriyada isə orta hesabla 13,1%-dir. Alt kateqoriya üzrə orta göstərici ilə şirkətin göstəriciləri arasında fərq 0,3% təşkil edir. Alt kateqoriyadakı göstəricilərlə müqayisədə satış gəlirliliyinin qiymətləndirilməsi dözümlü 0 bal. Alt kateqoriyada işçilərin sayına görə şirkətin payı 8,333% təşkil edir. Bu, bazar kapitallaşmasının payından 27% azdır. Və bu fakt təşkilatın cari mübadilə dəyərinin balanssızlığını göstərir. Bank of America çox güman ki, yenidən qiymətləndirməyə doğru. Təşkilatın hər bir işçisi üçün kapitalın məbləği $1,326,000-dır. Və alt kateqoriya üçün $1,046,000. Alt kateqoriya üzrə orta göstərici ilə şirkətin göstəriciləri arasında fərq 26,8% təşkil edir. Alt kateqoriyadakı şirkətlərin göstəriciləri ilə müqayisədə bir işçiyə düşən şirkətin kapitalının qiymətləndirilməsi dözümlü 0 bal. Şirkətin bir işçiyə düşən mənfəəti $119,700-dır. Alt kateqoriya üçün orta hesabla $102,000. Alt kateqoriya üzrə orta göstərici ilə şirkətin göstəriciləri arasında fərq 17% təşkil edir. Alt kateqoriyadakı şirkətlərin göstəriciləri ilə müqayisədə şirkətin bir işçiyə düşən mənfəətinin qiymətləndirilməsi yaxşı 0,5 bal. Təşkilatın hər bir işçisi üçün gəlirin payı $934,000-dır. Alt kateqoriyada $777,000. Alt kateqoriya üzrə orta göstərici ilə şirkətin fəaliyyəti arasındakı fərq 20%-dir. Alt kateqoriyadakı şirkətlərin göstəriciləri ilə müqayisədə bir işçiyə düşən gəlir payının qiymətləndirilməsi yaxşı 0,5 bal. Satışa çıxarılan səhmlər 1,2%, alt kateqoriya orta hesabla 0,9% təşkil edir. Bu, qısa bir sıxılmanın mümkün riskinin göstəricisidir. Göstərici rəası 14 şirkət üçün %37 səviyyəsini göstərir. Bank of America. Alt kateqoriyada isə RSI səviyyəsi 14,43%-dir. Orta hesabla alt kateqoriyanın qiymətli kağızları səhmlərlə təxminən eyni kotirovka edilir. Bank of America Corp. Şirkətin səhmlərinin faktiki qiyməti təxminən $37,14-dır. Şirkətin səhmləri üçün konsensus qiymət hədəfi təxminən $49,92-dır. Faktiki təxmin və konsensus proqnozunun dinamikası təxminən 34%-dir. Mövcud olan sifariş cədvəlinə baxaq, link bərkidilmiş şərhdədir. Sifariş cədvəli bu mövsüm səhm qiymətləndirmə məlumat və istinad sistemi tərəfindən açıq şəkildə qəbul edilən bütün qərarları ehtiva edir. Guru Markets. Sifariş cədvəlinə giriş tamamilə pulsuzdur və açıqdır. Link bağlanmış şərhdə. Səhmlərin qiymətləndirilməsi nəticəsində Bank of America Corp. Səhmlərin qiymətləndirilməsi üçün istinad sistemi Guru Markets aşağıdakı qərar qəbul edildi. Kari video baxış olduğu üçün ticarət açmayın. Bu videoya baxdığınız və informasiya sistemindən istifadə etdiyiniz üçün təşəkkür edirik. Guru Markets.